Qida təhlükəsizliyi sahəsində laboratoriya sisteminin təkmilləşdirilməsi ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun nəzdində fəaliyyət göstərən laboratoriyaların maddi-texniki bazasının gücləndirilməsi və modernləşdirilməsi istiqamətində mütəmadi olaraq tədbirlər həyata keçirilir. Həyata keçirilən tədbirlər çərçivəsində Aktinin Milli Referens Laboratoriyası, Amerika Birləşmiş Ştatlarının Texas AM AgriLife Research şirkəti və USDA Kənd Təsərrüfatı Departamenti tərəfindən təşkil olunan növbəti səriştəlilik sınaqlarına qatılıb. Laboratoriya müvafiq olaraq aflatoksin B1 və ümumi aflatoksin parametri, eyni zamanda genetik modifikasiya olunmuş orqanizmlərin promotor 35S, terminator NOS və promotor FMV markerlərinin təyini parametri üzrə keçirilən səriştəlilik sınaqlarında uğurlu nəticələr əldə edib. Qeyd edək ki, Milli Referens Laboratoriyası 100-dən artıq göstərici üzrə təşkil olunan beynəlxalq səriştəlilik sınaqlarında iştirak edərək böyük müvəffəqiyyət qazanıb.